Koronavirus infeksiyasının yayılmasının qarşısının alınması, yoluxma hallarına daha operativ müdaxilə edilməsi və bunların izlənilməsi, müvafiq tədbirlərin görülməsi üçün hər bir ictimai yaşayış müəssisəsi tərəfindən operativ nəzarət üzrə məsul şəxs müəyyənləşdirilməlidir. Bu, Nazirlər Kabinetinin 455 nömrəli qərarında əks olunub. Sənədə əsasən həmin məsul şəxs müəssisə tərəfindən rəsmiləşdirilməlidir. Bu operativ nəzarət üzrə məsul şəxs biz dedikdə həmin şəxs ictimai yaşayış müəssisələrinə gələn qonaqlar, burada çalışan personal, həmçinin digər əlaqəli şəxslərə koronavirus infeksiyasının mübarizəsi ilə əlaqədar olan zəruri olan məlumatları çatdırılmalı, müvafiq keyfiyyət üzrə belə deyək ki, qeydlərini aparmalı, müvafiq təhlillər aparmalı, nəzarət tədbirləri müəssisədə görməli. Həmçinin bu barədə müəssisəyə gələn qonaqları mütəmadi olaraq məlumatlandırılmalıdır. Koronavirus yoluxması üzrə artan statistikanın müşahidə edilməsinə baxmayaraq, hələ də agentlik tərəfindən aparılan monitorinqlər zamanı bir sıra sahibkarların təsdiq edilən qaydalara və metodiki göstərişlərə riayət etmədən fəaliyyət göstərmələri faktları aşkar edilib və müvafiq inzibati cərimələr tətbiq olunub. Təbii ki, qeyd olunan tələblərə riayət edən ictimai yaşayış müəssisələri də var. İstər gələn qonaqlarımız, istər dəyərli əməkdaşlarımız olmaq şərti ilə bütün pandemiya qaydalarına yüksək səviyyədə nəzarət edirik. Hansı ki bunların qonaqlarımızın və əməkdaşlarının girişdə temperaturlarının ölçülməsi, maska və digər gigiyenik vasitələrdən yüksək səviyyədə istifadə olmasını təmin edirik. Restoranın təşkil elədiyi əmr var və həmin əmrə uyğun biz daimi olaraq AKTA əməkdaşlarından əlaqədə oluruq. Və informasiya bölüşürük. Ən əsas ki, bu informasiya bölüşməyimiz ilk öncə özümüzə və daha sonra isə az bir miqdarda olaraq heç olmasa, yəni Respublikamıza kömək ola bilirik. Qeyd edək ki, aparılan monitorinqlər zamanı dekabrın 5-dən etibarən məsul şəxs müəyyən etməyən ictimai yaşayış müəssisələrinə İnzibati Xətalar Məcəlləsinin 211.1-ci maddəsinə əsasən vəzifəli şəxslər 3000 manatdan 4000 manata dək, hüquqi şəxslər isə 4000 manatdan 10000 manata qədər cərimə sanksiyası nəzərdə tutulub.